Aziz ve değerli izleyiciler, kanala abone olup ve videonu like edip paylaşmağı sizden xahiş edirik. Xahiş edirik. Peygamber yoldan keçirdi, gördü hanımlar. Bir grup hanım yığışıb bir yerə. Keçirdi hanımları gördü, bir neçə hanım. Salam verdi. Salam verəndən sonra hanımlara belə bir söz dedi. Buyurdu, ey şükür eləməyənlər. Onlara aid idi, hamıya aid deyil o. Yəni, da durasan deyilsin, bütün xanımlar belə deyil o. Onları elə gördü, elə dedi. Dedi, ey şükür eləməyən xanımlar. Dedilər, ya Resulallah, niyə bizə belə dedin? Dedi, istəyirsiniz səbəbin deyim, dedi, buyur. Dedi, siz adətən evdəki, məsələn, həyatı yoldaşın biraz düz gəlmədi. Aravuz nə deyirsiniz? Nə deyirik, ya Resulallah? Heç bu evə gələndən bir xeyir görmədim. Dedi, hə, dedi, bax, o sizi çıxardıb şükür eləyənlərin siyahısından yazıb sizi naşükürlərin siyahısına. Doğrudan mı heç xeyir görmədin? Heç xeyir görmədin, insafla. Bəzi kişilər bildim, ha, heç xeyir verməz. Onu çıxdıq. Dedi, biraz düzəldəyim məsələni. Onlara çıxdıq. Amma da doğrudan mı bir dənə çətinlik yüz verən kimi evdə qayıtdın, dedin, həyat olur. Səndən bir dənə xeyir görmədin bugün heçən. Bu insanı çıxardır siyahıdan. Olur insan naşükür. Allah katında gözdən düşür. Onu istiğfar eləsinlər. İstiğfar eləsinlər, kişilərə də aiddir, xanımlara da aiddir. İnsan hirsləndikdə çıxır üzə. İç aləmi çıxır üzə. Nə var, nə yox qoyur ortaya. Həqiqətən belədir. Onu maksimum şükür eləməyi bacarmalıyıq. Şükür eləməyi bacarmalıyıq. Amma həddində hər şeydə, hər şey həddində ki, yorulmayaq da. Dostlardan biri deyir, mən deyir, özü danışdı mənə 2-3 gün bundan qabaq, deyir, tələbələrdən biri danışır, deyir, bir dənə yerə getmişdi namaz qılmağa, bir nəfər də alim gəlmişdi, həmən yerdə namaz qılırdı, o, mənimlə də namaza gedən adam ya bunu ilə getmiş, ya bundan qabaq. Deyir, biraz təzə gəlmişdi namaza, o alim başladı namaz qılmağa, namazı uzatdı. Birinci rikət uzandı, ikinci rikət uzandı, üçüncü rikət getdi, rükiyə görən bu dilxor olub, deyir, bu yazı təzə gəldi namaz. Rükuya getdi, üçüncü rikətdə piş namaz qayıtdı, Subxana Rabbiyəl Azimi və Bihəmdi, qalxmır. Subxanallah, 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 qalxmır. Rabbi Salli Alə Muhammed deyəndə, bu rükudan qalxdı, valla mən bu namazdan heç nə başa düşmədim, dur çıxı. Durdu, çıxdı, getdi. Hər şeyi tutumu da nəzərə almaq lazımdır. Dikkat etsən, həm özün tutumu nəzərə al, həm ətrafın tutumu nəzərə al. Məsələn, sən səxavətlisən, xanımın ələ o həddə deyil. O həddə evdən çox xərc demə. Evdəkinə deyirsən, sən şükür eləməli, verməli yox. Ələ onun ruhu o qədərdir. Onu nəzərə al. Ətrafı da nəzərə al, özü də nəzərə al. Şükür də həddini qoru. Həddini qoru və şükür əhli ol. Və xeyri nədir? Bir iki dənə xeyrin deyirsən, insan şükür əhli olsa xeyrin olar. Biri fərdi xeyirdir. Öz həyatı. Keçən cümə demişdim, bir kişinin birinə deyirəm sizə. Fərdi xeyir nədir? İmam Həsən Əskərdəndir. Deyir, Lə yə'rifu nə'mə illə şakir və lə yəşkuru ən-nə'mə illəl arif. İmam Həsən Əskərə buyurur ki, nəymətə şükür eləmək üçün o tanımalısan. Tanı ki, şükür elə. Bilmirsən, nəyə şükür edirsən ki? Birinci bilməlisən ki, kimdir o, nəçirdir o. Nə qədər dəyərli insandı məsələn o, onun sözü Allah şükür, tanı. Elə ki, tanıdı, nə inirsən? Şükür edirsən. Bunu ilə qutardı, İmam Əsən Əsiyyədi yox, qutarmadı. Neyməti tanıyan şükür edir, davamında görünə deyir. Şükür edən tanıyar. Nə oldu? Tanıyım, şükür edəyim, sonra şükür edəyim, tanıyım. Bəli, birinci tanımalıyıq. Neymət, bu neymətdir. Sonra şükür eləməli. Şükür eləyəndən sonra Allah yeni bir mərifət nəsib eləyir. O neymətin daha zəngin olduğunu anlayırsan. Sənin həyatında nə qədər rolu var onu anlayırsan. Nəinki sənin fərdi həyatında bütün ailəvə təsiri var onu anlayırsan. Bütün həyatı dəyişib onu anlayırsan. Bunu sənə nə nəsib elədi? Şükür nəsib elədi. Elə ki, şükür elədim, biraz da mərifətin artdı. Baxın, dövrün imamı, dövrün imamı. 12-ci imamımız Nöymətdir. Gedib səcdəyə şükür edirsiniz. Allah belə imamımız var bizim.
bizi dua eləyir. Siz inanın ki, o dua eləməsə bizi hədislərdə var, onların onun duası olmasa məhv olarıq. Onun duaları saxlayıb bizi valla. Onun deyir duası olmasa hamımız məhv olub pənəm-pənəm olarıq. O bizi bir dəmin dualar eləyir. Səcdəsində dualar eləyir bizi. Xoş o insanın anında ki, fərd də olar. Tək-tək adı ilə çəkib dua eləyir. Belə adamlar da var. Tək adı ilə çəkib dua eləyir. Gedir səcdə edir, Allahım filan kəsi qor. Adı ilə. İnanırsınız. Bəli-bəli insanlar var həyatda. Yaxşı, bulan şükürün veririk. Yaxşı, tanıdın imam bu belə. Bir dən qəlbində yaxşı olan bir dən şükür keçir. Allah sənə təşəkkür. Hamı keçirsin. Belə imamımız var bizim. Bax, bu təşəkkür yeni mərifət gətirəcək sənə. Daha da çox tanımağa başlayacaqsan onu. Daha da çox sevəcəksən onu. Bu düsturdur valla. Gel tətbiq edin həyatımıza. Həyat düsturu verir imamları bizə. Tanımaq, mərifət şükürə dəvət edir, şükür yeni mərifət gətirir. Bu fərdi həyatımızdakı xeyri. Elə bir var neymət həmişə olduğu kimi görsən, bir də var onu biraz da zəngin görsən. Yeni monotonluqdan çıxır, yeknəsəqlikdən çıxır, değişir sanki. Elə bil hər gün neymətin bir başqa üzün görürsən, bir başqa üzün görürsən. Amba an sanki zənginləşir səni üçün neymət. Amba an fəziləti artmağa başlayır. Artmağa da başlıqda sən şükrün çoxalmağa başlayır. Yeni mərifət, yeni şükür. Yeni şükür, yeni mərifət. Bu fərdi həyatın bir dənə ictimai təsiri. Biz bir-birimizə təşəkkür eləməsək, cəmiyyətdə bu hiss itsə, yaxşılıq edənlərin sayı azalar. Adətən təşəkkür edirsən, o da şövqlənir. Bəli, Allah xatir, yenə gedir, yaxşı işlər görür. Nə qədər təşəkkürlərimiz azalacaq, xeyrxah insanlarımız azalacaq. Bu düzdür. Bəli. Bəzi xeyrxahları biz qoymadıq, bəzi insanlar qoymadı xeyrxah olsun. Hədis deyim sizə. Məsum deməsəydi, mən deməzdim. Lə'nə Allah. Allahın lənəti olsun. Kimə? Ya Əba Abdillah, İmam Sadiq deyir. Qatiyən, səbi'ləl məruf. Yaxşı işin qabağını alanlara. Dedilər, necə? Dedi, yaxşı iş gördü, bir dənə təşəkkür eləmədilər. Yaxşı işi gördü, əksinə pislik edirlər ona. O da dedi, bundan sonra mən yaxşılıq eləmir. Şərik oldu. Şərik oldu. Olmaz ki belə. Aldatmazlar axı insanları. Nə qədər yalancı insanlar olar ki, adamı gəlib aldadır. Adam da yaxşılıq da eləmək istəmir. Demirəm, eləməyə, ya bu ruhdan düşməyə, ya. Ruhdan düşməyin. Yaxşılığa davam edin, həyat davam edir. Niyə itirir? O eləməyəcək. Allah başqa yerdən çıxartacaq qabağa. Arxain ol. Bir ictimai ziyanı da bundan ibarətdir ki, iman bundan ibarətdir ki, ictimai xidmət eləyənlərin sayı çoxalır, xeyrxah insanların sayı çoxalır. Əziz Peyğəmbərimizə bir dənə söz deyim sizə. Bir dənə fəhləni gördü Peyğəmbər, gəlib sən inədi. Tutdu əlini fəhlənin, öpdü Peyğəmbər. Bu əl öpləsə əldi, maşallah. Sağ ol. Aciz qalmamısan, qeyb kimsə qapısını döymürsən, ailəvi saxlayırsan. İndi bəlkə də başqalarına da kömək edirdi, bilmirəm. O əl öpdü, Peyğəmbər niyə öpdü, təşviq elədi. Peyğəmbər əl öpür. Həzrət İmam Səccad sərhəddə duyanıb xidmət eləyənləri, sərhəddə dayanıb xidmət eləyənə dua eləyirdi. İmam Səccad əleyhissalam duasıdır. Səhvi Səccadiyə baxarsınız. Niyə? Yəni mən sənə dəyər verirəm, ha? Sən qiymətlisən mənim üçün. Və şükrün insan həyatında olan xeyirlərindən biri də budur ki, ictimai xidmət eləyənlərin sayı çoxalır. Bugün bu qədər, amma gələn cümə başqa söhbət. Bunun davamını danışacağım. Bir sizin edilmək istəyəcəm. Bugün necə mən nə danışdım? Bizim şükür eləməyə ehtiyacımız var. Yaxşı? Şükür eləməliyik hamımız. Və təşəkkür eləməyə ehtiyacımız var hamımız. Axı, bir dənə söz demişdim birinci, keçən cümə sizə. Bizim təşəkkürə də ehtiyacımız var. Mənə təşəkkür eləsinlər. Gələn cümə bunu deyəcəm ki, Quran-ı Kərimdə Allah özü deyir. Biraz açın bir dənə, biraz maraqlı olsun ki, gələn dəfə qulaq asasıda. Allah özü üçün deyir Quran-ı Kərimdə, mən şükür eləyən, təşəkkür eləyən Allahım.
Kur'an'da ayı var. Təşəkkür eləyən Allah'ım mən deyir. İki dəfə bu kəlməni işlədi, baxın. Mən şakirəm. Şakir nədir? Təşəkkür eləyən. Dörd dəfə də bu kəlməni işlədi. Mən şəkuram. Şəkur nədir? Təşəkkürün pik həddi. Bir süsədən qədər təşəkkür eləyəcəm. Yaxşı, sual bu. Onun təşəkkür necə hiss edəcək? Bir, biz neynəsək o bizə təşəkkür eləyərik. Bu gələn cümənin söhbətidir, inşallah. Əziz və dəyərli izləyicilər, kanala abunə olub və videonu like edib paylaşmağı sizdən xahiş edirik. Xahiş edirik.